44 günlük vətən müharibəsindən sonra digər işğaldan azad olunmuş rayonlarımızda da narkotik vasitələrlə əlaqəli hallar aşkarlanıb ki, orada da müxtəlif yerlərdə narkotik əkilib becərilməsi, yəni xüsusilə marixuana, xaşxaş və digər hallar vardı ki, bunlar da bizim tərəfimizdən aşkarlanmışdı. Və bu hallar daha çox haradaydı? Hərbi hissələr, yəni erməni silahlı birləşmələrinin qanunsuz yerləşdiyi ərazilərdə idi ki, burada buna geniş formada bu işin təşkilinə hazırlıq və digər halda isə bu işin aparılması diqqət mərkəzində onlar tərəfindən saxlanılırdı. İşğaldan azad olunmuş əsas rayonlar Cəbrayıl, Füzuli, Zəngilan və əsas bu rayonlarda vardı ki, və daha çox hərbi hissələrdə, bilirsiniz, kadrlarda bununla bağlı mətbuata verilib, həmin hərbi hissələrdə xidmət edən hərbi qulluqçuların istifadəsində olan həmin bu qablaşdırılmış narkotik vasitələrin istifadəsi halı geniş idi.